90'lı yıllarda bizim müvafiq qərar qurumları ilə yəni Xalq Qırmızı Xaç Komitəsi arasında iki ünlü şəxslərlə bağlı müəyyən yanaşmalar olub. Burada 54 nəfərin taliyi ilə bağlı mən bir məsələ toxunmaq istərdim ki, 54 nəfərin ilə bağlı deməli yanaşmalar olub. Bu yanaşmalar deməli məxfi xarakter daşıyır. Ona görə də Azərbaycan tərəfi bunu açıqlaya bilmək üçün ki, Qırmızı Xaç Komitəsinin tələbləri belədir ki, bu məlumatlar məxfidir. Həmin bu 54 nəfərdən 17 nəfərin sonradan meyitləri, meyit qalıqları Azərbaycan tərəfindən təqdim olunub. Amma 37 şəxs var, heç bir məlumat yoxdur. Yəni, vurğulamaq istəyirəm ki, bu adamların yəni, sağ olması müxtəlif həmin dövrdə aparılmış yanaşmalarla sübut olunur ki, onlar sağdır, amma hal-hazırda uzun müddətdir ki, bu şəxslər haqqında heç bir informasiya yoxdur. Səbəblər də yəqin ki, aydındır.